Esselamu aleyküm ve rahmetullahi ve berekatuhum. İlm ehli günahların təsirindən danışdığı zaman bildirirlər ki, günahlar insanın qəlbini möhürləyir, insanın heybətini azaldır, insanın hətta sifətini qaraldır, insanın qəlbini qaraldır. İnsanın hətta gözəl xislətlərini, gözəl xasiyyətlərini əlindən alır və insanda qobutlaşmaq və tərsləşmək prinsipləri çoxalır. Bundan əlavə də bir çox insanların, bir çox müsəlmanların bilmədiyi bir çox təhlükəli təsiri də var. O da hətta bir-birlərini Allah üçün sevən dostlar olsa belə, bir-birlərini Allah üçün sevirlər, bir-birlərini Allah üçün dostluq edirlər. Günah bu iki dostun arasının dəyməsinə, bunları ayırmasına da səbəb olur. Muhammed sallallahu aleyhi ve sellem sahih hadisdə buyurur ki, nəfsim əlində olan Allah'a and olsun ki, bir-birlərini sevən, yəni bir-birlərinə sayğı ilə yanaşan elə bir iki insan olmasın ki, ayrıldıqları zaman, araları dəydiyi zaman ikisindən birinin etdiyi günahın səbəbi ilə olmasın. Onun üçün bu ər arvada da aid ola bilər, tacirlərə də aid ola bilər, məhlə dostlarına da aid ola bilər. Hər hansı yöntəmdə tərəfdən olursa olsun, iki bir-birinə hörmət eləyən, bir-birinə mənfəət ummadan, gözləmədən, bir-birlərinə səmimi dostluq eləyənlərin günahlar aralarının dəyməsinə səbəb olur. Bu məsələyə bərabər şəkildə diqqət etməmiz lazımdır. Assalamu alaykum ve rahmetullahi ve berekatuhu.